Salamlar. Azərbaycanı bu belə bir sözümüz vardı. Yəni bu sözü çatdırmaqda, yəni özümə boş bildim. Deməli, buna nə qərar çıxartmısınız? O başda oturan nazirlər kabineti hansı ki e, sizdə belə deyərdim ki, yəni reallıq olaraq deyərdim ki, sizdə e, əqidə baxımından qərarlar vermişsinizdir. Cərmələrinizdir və yoxsa ki bu xalqı edən cinayətlərinizdir, xalq üçün çıxartdığınız qərarlardır, cinayət işlədir. Bunu əqdəli şəxs kimi vermirsiniz. Yəni bunu bir deməkdə özümüzə boşdur. Yəni şəxsən birisiniz nəyə görə deyərdim. Bax bu hansara bölgələrimizin birində ıı, bir valideyn şuağına ot yedizdirir. Siz buna qarşı valideynə cinayət işi, yəni bu məsuliyyətə cəlb edirsiniz. Yəni bu sizin əqidəsiz olmağınızın bir daha sübutudur. Bilirsinizmi niyə? Heç bir valideyn sizin kimi şərəfsiz deyil. Yəni bu kasıb təbəqə bu günləri ki, biri torpaq bişirir, biri ot yeyir, biri otu oğladına yedirtməyə çalışır. Yəni bilin ki, bu bu sizin şərəfsiz olmağınızı çək göstərirlər ha. Yəni bunu eləcə də bilin. Yəni bu xalq şərəfim bir o qədər itmir ki, ya ot yesin, ya övladına ot yedirsin, ya torpağı qorusun, yesin. Yəni bu bu elə deyil. Siz də elə başa düşürsüz ki, xalq başı itirir, övladım məcburiyyətçi ot yeyir. Yox, ay manqutlar. O həmin vətəndaşlar sizlərin şərəfsiz qərarlarınızı işıqlandırır. Siz o valideynlə niyə cinayət iş açırsınız? Siz o valideynlə niyə ə e, məsuliyyətə cəlb eləyirsiz. Sizin əqidəniz varsa, o nazirlər kabinetində oturanlar bu vətəndaşı düşün. Ki bu vətəndaş e, məsələn torpaq olanda, nə bilim adına iş olanda, məşğulluqda qeydiyyatlı olub məmülük alanlardır. Bunu niyə belə qərar verirsiniz? Sizin səviyyəniz bu qədər primitivdirmi? Yəni bu mən o gedən prosesləri işıqlandırmağa görə dedim bu sözləri. Açığı da bilirsiniz nə tərzdir. birsiz açığı nə təhrdir? Yəni dəyərli millət, yəni bu bizə 1 nömrəli siqnaldır ki, bu hakimiyyət bizi insan yerinə qoymur. Biz bu millət olaraq yəni çəkib paylaşımlar edirik ki, ot yer, torpaq bişir, nə bilim, get otda bu bunlar elə başa düşürük biz əqidəmizi itmişik. Yox, ay başda oturan o manqut sürüsü. Biz əqdəmizi itirməmişik. Biz əqdəsizləri reklam eləyirik. Ki bu ölkənin vətəndaşına siz e, yəni baxus heyvanı düşüncəylə qiymət verirsiniz. Biz bu xalq onlara demək istəyir. Siz də cinayətə məcbur edirsiniz. Şəxsən belə də həqiqətində bir vətəndaş kimi mənim məhəlləmdə ot bitmir, indi təbiidə bitmir. Bitsə mən də onu çəkib qoyardım. Meynə sizin acığınıza. Gəlin məni də aparın tənbəylən görək nə nə deyib məsuliyyətə cəlb eləyirsiniz. Sizin nə qədəriniz olsa, sizin məsuliyyətə məni yox. Mənim kimi düşünənləri yox. Siz özünüzü məsuliyyətə cəlb eləyirsiz. Biz niyə bu vəziyyətə salmışıq vətəndaşı. vətəndaş. Vətəndaş otlama fikrində deyil. Vətəndaş torpaq yemək fikrində deyil. Vətəndaş nə çəylir sizdən Qara Bağı gözləyir, ala bilmirsiniz. Büdcəmiz açdı, büdcəmiz daşdı, büdcəmiz Yeravana kimi getdi, çıxdı. Siz Yerevan'a kömək eləyirsiniz, Azərbaycan xalqına kömək eləmərsiniz bunu. Vətəndaş sizə o videolarla, o bağışları ilə, o məzlumlukları ilə sübut edir buna. Siz ki, siz Ermənniyə xidmət eləyirsiniz. Yəni salamlar hər kəsə, dəyərlı dostlar. Birsiz nə tərd? Yəni mən bunu belə sözüm gəldi deməkdə məqsədim nədir? Biz sözümüzü hər kəsdə deməli hər kəs. Yəni bu Allah Tala bizə yəni belə deyək də bu günkü gün e, belə bir şans verib, internet aləmi verib, hərədə bir telefon. Yəni biz bununla bu vətəndaş olaraq biz ölkə başçısına, o nazir kabinetin dura oturan o heyvan düşüncəli adamlara biz etirazımızı çatdırmalıyıq ki, biz vətəndaşıq. Biz olmasaq siz vahşi olmazsınız. Sizin o kreslonuzda sizin kəstümlər otura bilər. Siz otura bilməyəcsiniz. Bunlar onları dərk etmir. Gəlin biz bunlara çatdıraq ki, bizsiz siz heç kimsiniz. Siz Yeravana yardım edirsiniz, Ermənliyə, Gürcüyə, nə bilim ora, bura, Azərbaycan xərqəsiz olub düşməninizdirmi? Birinci bu e, Allah kəssiz sizin o verdiyiniz pul Yəni çünki siz onu, siz onu elə bilirsiniz ki, siz, siz öz divinizdən verirsiz. Xeyr, o bizim boğazımızdan kəsib oğurladığınız pullardan bizə də qaytarmağa hünəriniz çatmır. Ləyaqətiniz yoxdur, ona görə hünəriniz çatmır. Siz bu günləri vətəndaşını məcbur edirsiniz övladın ot, ot yedizdirir. Güya elə bilirsiz o, o, o ata övladını ot yedizdirirdi. Xeyr, o ata sizin qədər şərəfsizdir ki, balasına rüşvət ala yedirdirə. Yəni sizin o yedirdiyiniz balalar ot yox. Üzür istəyən ifadə məgurə. Nəcizlə saxlamısız siz onu. Nəcizlə, yəni onun bilirsiniz də nə deməkdir? Yəni siz başda oturanlar bir o qədər də savadınız çatmaz. Nəciz yəni ən pis şeyə deyirlər. Siz övladınıza ölkənin xalqın haqqını yiyərək, haqqını oğurlayaraq siz övladınızı nəcizlə böyütmüsünüz? Elə bilirsiz ki, kəsif təbəqədə şərəfini itirib övladını aparıb yolonca sahilinə barıb, "Kə burda od da. Xeyr. Elə deyil." Heç əslə elə deyil. Siz sadəcə olaraq, e, yəni belə götürəndə məntiqiniz o qədərdir, düşüncəniz o qədərdir, ləyaqətiniz o qədərdir. Onca atanı çağırmaq məsuliyyətə cəlb eləyirsiz. Belə də qaldı ki, Yəni bu korona karantin qoymusunuz, karantin qaydasının birinci pozmusunuz, sonra da karantin adını qoyub milləti. Mən şəxsən duyanı şahid olmadım mən, amma bəylər bir yoldaş danışır. Bərdədə o mesaj gəldi, o 190 manata yüyürə-yüyə gedənlər evindən çıxanda 2 saatlıq şey götürüb bədbəxt uşağa O 2 saatlıq e, SMS ilə nə bilim İlham Əliyevə 81 03 İlham Əliyev yazış göndərsən, saat 2:00-də caza verir. Gedib ora çatır, orada o çirdə durur, o 190 man tələb çıxanda polislə cüdükdə durur. Onu polis çıxan kimi tutur aparır, 100 man cərməliyir. Budur sizin ikiyavınız, budur xalqa köməyiniz. Təpənizə dəysin. Həbəbə var işığı, qazı pulsuz gələn. Sizin birinci ləyaqətli düşüncəniz olsaydı, bu xalqi biz neçə yedə bölməzdiniz. Bu xalq qonsuz da səfalətdə idi, amma düz eləyirsəniz. Mən şəxsən belə haqq qazandırıram sizə. Bir vətəndaş olaraq sizə haqq qazandırıram. Biz 27 ildir biz əsasən də bax biz Azərbaycanın bu qeyrətli nümayəndəsi ilə söhbət gedir ha, qeyrətli nümayəndəsi ilə. Hansı ki, Azərbaycanda orta səviyyədən aşağı yaşayanlar. Qeyrət də orada qalıb, əxlaq da orada qalıb, insaf da orada qalıb, ləyaqət də ordadır. Sizlər bax biz biz sinif kasır təbəqənin bu günə kimi ləyaqətimiz, düşüncəmiz, birliyimiz olsaydı biz bu hakimiyyətin çoxdan 40-a yəni 27 ildə, 30 ildə qaşğın həyat olmaz. Bu tək qaşğınlara şamil deyil, bütün Azərbaycanla şamil idi. Bütün Azərbaycanla şamil idi. Ona görə ki, bütün yerdən e, Laçınında da, Şuşasında, Kəlbəcərində, Ağdamında hər bir yerində Qubadlı da şəhid olub, Biləsuvar da şəhid olub. Nəbilim, çox yerlərimizdən bacılı da şəhid olub. Bu şəhid olan bölgələrin hamısının vətəni də Laçın, Şuşa, Qara Qabağ. Yəni 197 ildir biz parakəndə para şəklində istəmişik o torpaqları. Biz torpaq istəmişik, bizimcədən narkotik çıxıb. Biz torpaq istəmişik, yadımız narkoman kimi səyahəyə verilir. Xəstə kimi səyahəyə verilir, dəli kimi səyahəyə verilir. Onudakı imzasını e, yazan Azərbaycan hökumətidir. İmzasını datan həmin qaşğın bölgələrdən olan rayon icra şöbələri, deputatların o polis, nə bilim zircibli ki, test təhsikin vurub ki, düz bu düz deyirsiz, bu narkomandır. Ar olsun elə deputatda, ar olsun elə başçıya da ki, bir vətəndaşını müdafiə eləməyi bacarmırsa bu ölkədə bir deputat, bir başçı ki, mənim vətəndaşım narkoman deyil, mənim vətəndaşım vətənin istiray İlham Əliyev. Bu vətəndaşı öldürək. Bir, bir deputat, bir başçı bunu tələb eləmişsə prezidentin, o deputata da ar olsun, o başçıya da ar olsun ki, vətəni istəyəni biz müdafiə eləmirik. Yəni bu sosial şəbəkələrdə cəzən, bu real həyatda cəzən də belə bir sözlərlə danışırlar. Bəzən bir bəzi Belə də heytdə özlərini cavatlı sayan pavosdu pavosu çıxışlar eləyən, yəni ki, hansı ki, əqdəsi yoxdur həmin insanların. Özlərini adam sayanlar. İnsan yox ha, hələ insan saymaq onun haqqı çatmır. Özlərini adam sayırlar, adamlıqdan xəbərləri yoxdur. Bir e, o bilmirəm, o ölüf qalvi bir professor danışırdı, şirəli bilmirəm, nə o vudu, deyir, Xorvatiya gəldi, Ukraynanı belə elədi. Qaşqınlar band dəstə düzəltdi qaşğınlar nə bilim bir ordu yaratdı, qızdın ordu yaratdı və hücuma keçdi, getdi, torpağın aldı. Bir neçə yüz min qaşqını var idi. Bu bəziləri də oradan sözü oğurlayır elə cümlələrdən. Qaşğınlarla danışanda pavoslu belə əlin belinə qoyur, "Günah sizdədir." Amma şəxsiyyəti, qabiliyyəti çatmır ki, nə o şürəlinin qabiliyyəti çatmırdı, nə onu düşünən insanların. Ha ona yaradan ölkə başçısı idi şərati nazirləri idi, deputatlar idi, güc orqanları idi. Qaşqınlarla gizli danışıqlara getdilər ki, siz göbəzin icazəmiz icazəniz olmadan bir de, ordu yaratmısınız. Gedin torpağınızı istəyirik, biz də sizə dəstək dururuq. Amma onu dövlət başçısı elədi. Amma bizim dövlət başçısı isə biz qaşqınlardan kim torpasını istəyir, onu aparın, narkotik tutun, soxun içəri. Və ya dövlət başçısı olmasın, naziri, deputatı hansı birici, birici bilə olur olsun. Yəni biz bunu bu günləri bu qaşqınlara, bu iradları təpəmizə, təpəmizə dövlət təpəmizdə yarılıb. A bizim qaşqınlar çıxır, bir Qara Bağlı çıxır, biri Çırqadər Qara Bağlı, Qara Bağ istəməyənin ata-batasına nəhlət qaşqınlarımız çıxır orda yekəyək yekə, prezidentə müraciət eləyək. Onu tutun gətirin aşağı. A o çopol olmamış nədir? O çopol olmamış deyir ki, ə, torpağına sahib çıxır, namusuna sahib çıxır, qeyrətinə sahib çıxır. Ha prezidentinə tələb elə, ya torpağı, mal-yerrə dolçu get biz o gedə yorda qırlaq öləyək, tək bataq. Ya bu bunu deyir. Bunu necə asıb kəsirsən? Ya başna pul qoyursan. Yetimin balası, yetimin balası sənin o onun vicdanı var ki, kimdir seçmə, tanımuram heç. O mən real insan, o real həyatda tanımuram. Amma o yetimin balası da sənin üçün deyir də. Deyir, get torpağına sahib çıx, dedəyinin qəbrinə get ziyarət elə, babanın qəbrində erməni donuzunu dağıdır. Get onu ziyarət elə, siz də onu verirsiz. Interpol açdı gətirdək bura. Ya virin gətirdim, problem yoxdur. Əsər mən desə, də desəm məni də Interpolə ver. Mən Abdi Azərbaycandayam. Burdan deyirəm. Ha gəlin bu hakimiyyətə bir hamımız hamımız vicdanla bir ləyaqətlə düşünək, haqqı düşünək. Haqqı düşünək və haqqı tələb eləyək. 30 il də otumsan orada kresloda sağa sola fırranırsan, Qarabağ ala bilmirsən. Hansı ki öz haqqımızdır öz haqqımızdır biz Gürcistan'a hücumğa getmirik biz Dağistan'a keçmirik İran'a keçmirik nə bilim Yerevan'a hücumğa getmirik biz Qara Bağa 30 il də ala bilmirik biz Qara Bağ 30 il də ala bilmirik ki bu günləri ölkə başçısı vətəndaşına qiymət verə bilmədi koronavirusun Allah təala mübariz bir bəla kimi göndərdi ki yer kürəsinə insanlar ayılsın bari bu virustan insanlar insan olaraq düşünəklərçəyə yayıl Vallahi belə getsə şəxsən belə nə təb deyirlər. Yəni bu inqilab qaçılmazdır. Şəxsən belə getsə bu rejimə qarşı dur deməyin vaxtıdır. Çünki bu qədər olmaz. Bu qədər ola bilməz. Bəli qardaşdır. Yəni burada e, rəylərinizi oxuya bilmədim. Üzrlü sayın. Yəni mən biraz emosiyaya qapananda, yəni idarə etməni itirirəm. Yəni o da bizim ə e, belə də yəni xəstəzad deyilib. Bizim hakimiyyətin biz elədikləri təzyiqlərdir. Düzdür, əsəb xəstəsi eliyib, nə bilim, e, təzyiq xəstəsi elib. Bunun hamısının səbəbçisi bu hakimiyyətdir. Onun üçün də bir üz diqqət üzrürü sayın məni. Yəni rəylərinizi oxuyursam cavab verə bilmirəm. Üzrürü sayın. Yəni, hamıdan üzr istəyirəm. Yəni bu həssəsən baxan qardaşlardan. Yəni bizim bu günləri, bizim bu günləri biz xalğı düşünən ölkə başçısı yoxdur. Bax bu millətimiz yəni ölü məyəğində belə e, pula, pula qarşı tamahın yerə sala bilmir. Ölkə başçısı indiyənə kim bizalladır da büdcəmiz belə dağılır. Bizim hərbi büdcəmiz Ermənnin bütün büdcəsindən böyükdür. Hanı bəs? Hanı pəz adam çıxıq rayon adamı ürəyə alır, cəmiət gəlib belə məzlum məzlum girir tutana utana qənd istəyir. Girir çörəyini siyə istəyir. Ə, sənin islahatına da nəhlər, sənin büdcənə də nəhlər, sənin ölkə başçısı olaraq vicdanının Allah kəsəy idi ki, bu millətin öncədən düşünəydim. Bu millət sən nədir qırmaq istəyirsən? Qırmaq istəyirsənsə, vicdanın varsa, gedməyinlə danışıq elə gecəyinə soğ çəhər hansıda yatanda daş kimi yatırıq. Yatanda ölü kimi yatırıq, daş kimi yox. Məlcəsvin heçnədən qorxusu olmur. Millətin 70-80 faizi kasıftır. Kasvın da heçnədən qorxusu olmur. Bir də Allahdan qorxaraq kimi sağğın yemir, yatanda daş kimi yatır. Hət, erməni ilə dağavarçı ilə tökür də bu milləti. Əgər qırmaq istəyirsənsə, sənə yol göstərərəm. Yox Bu millətin hesabına orada oturduğunu hiss eləyirsənsə, şuurunuz gətirirsə, tək prezidentlə söhbət getmir. Bütün deputatlardan, bütün nazirlərdən, bütün icra başçılarından bu ölkədə özlərini savatlı sayan şuursuzlardan söhbət gedir. Deyil? Belə suvar da, yəni bax bu azından bu Facebookda olanlar sizlərin özünüz də şahitsiniz. Ki, biz Qarabağ fəryadına çıxmışıq. Biz şərəf namusumuzu yerə qaytarmaq üçün davaya çıxmışıq. Sizdən dava eləmək fikrimiz yoxdur. Sizdən tələb eləyirik. Xahiş məhş etmir. Sizdən tələb eləyirik, bizim hərəmizə bir ad vermisiniz. Bu narkomandır, bu ruh xəstədir, bu dələdir, bu səyidir, bu cizdir. Amma hamısı sizdədir. Sizin ailələrinizdə də o sizin saydıqlarınız. Kasız təbəqədə bu xalqda elə bir şey yoxdur. Sizin ailələriniz, uşaqlarınız keçmisiniz, keçəcəyiniz, gələcəyiniz narkoman, ruh xəstədir. Siz xalqı belə görürsünüz, sizi qınamaq mümkün deyil. Əbiz bizdə neçəl də şəhid qısası ilə yanır, partlayıb ölürlər. Dirildildi ki, şəhidimizin qısasını Allah hər gün şəhid verib. Beləsvarda şəhidlər xiyabanının e, nədir? Şəhidlərimizin məzarlarını qraskalayırsınız. Heç Allahdan qorxmursunuz. Siz polis e, bütün rayonlarda, bütün kəndlərdə polis e, idarə heyətinin kameraları düzülüb. Hər şey gözlə izlənilir, millət izlənilir dey 24 saatin 24-ü də kameram şahid eləyir. Hər küncənin başında bir dənə kamera var. Siz tapa bilmədiniz o belə suvarda şəhidin üstün kraskalyanı. Ona onun haqqında məsuliyyətə cəlb eləmədiniz. Bir ata övladını qəsdən olaraq sizin qədər cavazı deyil də savadı çatır o övladını çıxardır sahədə otlağa buraxır. Şey deyir otdan internet zəng var deyil axı. Üzdə Görüşü canlı yayında axşam gedir, qardaşlar. Nə deyim vallahi. Yəni biz bu qədər düşünmüşük də. Bizim hələ ki belə deyərdim də e, Allah bizi silah eləsin. Məbəzən yoldaşdır, dəyərli dostlar, dəyərli vətəndaşlar, qeyrətli, ləyaqətli insanlar, hansı ki tandıqlarımız var. Güzə e, deyillərə ehtiyatlı olun. Tut, tut da səninə də tutmasınlar. Mən haqqı deyəcəm haqqın yolunda tutmaq yox, öldüsəniz də belə sümurumda deyil. Yəni belə mən bilirsiniz ona görə deyirəm. Yəni mən də başa düşürəm ki, bu insaniq da bu insan heç bir əbədi yaşamayıb. Hamsının Allah verdiyi ömrü yaşayır. Ağzından mən ölüv orda öləndə, sən gələndə o məni üstümə məni haqsız çıxarda, məni günahlandıran mə şər yahöv hansısa bir cəza verən şərəfsiz yanıma gələndə başa şurağı gələcək. Mən onun orada da qarşısına başı dik duracam. Yəni bu hakimiyyəti bu günlərlə müdafiə edənlərlə də söhbət gedir. Yəni mən bunu sizləri deyirəm. Yəni biz biz hətta haqq dünyasında da sizin qarşınıza alın açıq başı dik çıxacağınız amma siz həmin yerə dombalaq aşaşı sürünə sürünə girəcsiniz. Çünki siz haqsızsınız bu dünyada. O dünyada minqa taxsız olasınız. Nə hevrim oldu. Deyil Azərbaycan İrana 2 milyon, 1 milyarddır bilmirəm pul yardım eladı. Oradan da çiriz getdi Yeravana. İran maşın tırları doldu getdi Yeravana. Ay elən qohumunuzdur. Hətta ailəriniz də sizə hiç bir şey demir. Daiiləriniz, qayınlarınız, əcdadınız orada yatır. Göndərin, cəhənnəmə göndərin. Onların da haramı olsun sizin də. Amma bu Facebookdan Berdünə baxmışam, daş düşüb bizim o qədər başımızdakı bayram lurlu kimi bir bir insan salmayan bir gedənin yardımına möhtac qoydunuzsüz bu milləti. Məni yandıran o idi. Nə bilim, o şərəfsiz gedələr var, hansı ki, cəmiyyət sosial şəbəkə üzrə belə hamı tanıyır onları, hamı da ləyaqətsiz kimi tanıyır. Siz bu günlər xalqı onlara möhtaj qoydunuz. Onları siz maliyyələşdirisiz çıxartdınız. Bu təbidir. Bunu heç kəs dana bilməz. Bunu siz də dana bilməyirsiz. Sizə deyir, danmaq istəsəniz, deməli sizin onda qeyrətiniz yoxdur ki, şərait yaratdığınız efirlərinizdən onlar çıxdı bu xalqı təbliğ elədi. Bütün o dünyadan baxan deyə Azərbaycan kişiləri qalıb oydummu? Hə, üzr istirəm ev adamına görə. Mavidimi? Hə, bunların deməli evrə çıxanı belə bu bunu bu xəstlədirsə, deməli bütün kişilər o layaqdardır. Bunu siz e, dünyaya bizi elə ifşa etdirməyə çalışsınız. Bu gün də biz onları bəyənməyənlər, onların o nə zülümdən yox, nə mundar yoluna qazandığı pula möhtaj qoymusunuz siz? Nə bilim o üzr istəyirəm deyən dəfələrlə, ni? yəni adamın əsəbi belə əsəb demərəm, yox. Yəni əsər kim ki biz kim. İnsanları, xalqı o ifrirlərdən e if fahşiliklə xalqa dəhş keçən, maviləri çıxarır, xalqa toliqdır, bayramdır, nə bilərəm, zirzibil hə, onlar bu gün xalqa yardım elir. Daş düşüb o xalqın da başınakı onalv aparır, yeyir. Öl ajınla, öl ləyaqətinlə, öl şərəfinlə. Amma gedib bir dənə əxlaqsızdan sənə ərzuq azuq alırsan, övladın üçün, yaşamağın üçün. Sən yaşamırsan, zaten yaşamırdan. Onu da yeyəndən sonra vahşi yaşamayasan sən. Çünki Allah qarşında cavab verə bilməyəcəksən. Buna da şərait yarada sizin cənab prezidentinizdir. Bu günə kimi mitinqlərdə orda-burda söz deyəndə cənab prezidentinizdən azqala cənab prezidentiniz üçün adamın üstünə gəlirdiniz, azqala əxliyirdiniz. Alın bu da sizə cənabınızın qayğısı. Siz dərç eləmədiniz. Cənab bizim bir dənə yaradan Allah'a deyə bilər. İmamlarımıza deyə bilər, peyğəmbərlərimizə deyə bilər. Siz Allahı Allah deyəsən də deyə müraciət eləyirsiniz, amma bir dənə prezidentə cənab prezident deyirsiniz. Ələz qalırsınız qavanda dombalaq daşı, saleto da vurasınız. Tərxə yolmuşuq, e, biz xəbərimiz yoxmuş vallaha. Tərxə yolmuşmuşuq. Yəni bu bu günləri həmin o zəiflərin, qidaların yedizdirirsiniz xalqa. Mən yenə deyirəm, bax burda məni izləyən izləyicilər varsa, o həmin insanlar bu paylaşını elin qoyun baxsınlar. Kimin iradəsi olsa gəlsin, onlara mən həyatı mən yox, ümumiyyətlə həyatı dərk eləsinlər, görsünlər. Bir xəstə gədənin çörəyün yeyirsənsə, sən kimsən? Sən elə yaşamağa yox, ölməyə ha kimsən? Ölməyə ha kimsən bir fahişənin əlindən çörək yemək bir ruhu xəstənin yoxu, ruhu xəstə olsa o, o xəstəlikdir. Onu qəbul eləməyə ular. Biz cinsə az gədənim törəyin yeyirsənsə, sənin nə gələcəyin olacaq, sənin nə övladın olacaq, sənin nə ləyaqətin olacaq. Yəni bu siz bunu düşünülmüş şəkildə bu xalqı hamısını bir, yəni bu dünya e, Azərbaycan dünyə Azərbaycanı bir xəstə kimi, bir qorxaq kimi tanıtmaqdırmı sizin məqsədiniz? Olmaq qırsanız ondan yaxşıdır bu milləti şəhidinə hörmət qoymursuz, yaxşı eləyirsiz. Qara Qabağla bilmirsiniz, yaxşı eləyirsiniz. Yəni mən dəfələrlə bu Allah şahiddir və həqiqətən onların heç biri ölməyib, sağdılar. Bu mənim öz ətrafımda öz yerilərim, bərdəllərdən, nə bilim, hə, qaşğınlardan dəfələrlə söhbət olanda mən demişdim, mən başa sala bilmirdim, bu günü mən görmürdüm. Ya. Sadəcə onlar deyirdim ki, "Əbəddəq uşağa. Əbə bu sizə Qarabağ almağı, nəyin ki Qarabağ almayacaq. Heç siz Səhracından ölsən sizə baxmayacaq. İnanın, bizi yaradan Allahdı. Mən 2 il bundan, 3 il bundan qavaq sözüş getmişəm. Hətta izleyenlər varsa, şahid varsa, yaz deyə bilərlər. Cəf deyirəmsə, burada yaza bilərlər sonra. Mən bunu bir-iki üçlüməndən qavaq deyirdim ki, hə, dar ayaqda bu millət, bu, bu, bu hakimiyyət bu millətə çörək verməyəc. Nəyinki Qarabağ almaq. Bunu mən dəfələrlə deyirdim. Çoxlar məni pis başa düşürdülər. Ey, bunu baş işləmir. Hə bu gün başı işləyən mənəm. Mən He sizin heç nəsiz deyəsiniz, nə də sizin prezidentinizdir. Cənabınız deyil. Hənə oldu bunlar şey nədir elə bu indi belə danışıram bəkim deyir elə, elə elələri var başa düşürsün musanın yəqin altında pulu çoxdur imkanı çoxdur onun üçün belə danışır. Mən acından öləcəm. Yenə də bax elə bir səviyyəsizlərdən çörək alıb yemərəm. Övladıma yedizdirmərəm. Hətta o o ata vardı övladına ot yedizdirən. Onu kim eliyərəm övladım ot ot yedizdirərəm məcburen. Yəni 41 45-də bir yardımlı da harda bilmirəm harda bir məmur gəlir bir qocarıva da belə hədə ilə danışır. Ha deyirsə müharibət çəkirəm. Çölə çıxma. Ə, çölə çıxma. Ləqəti yoxdur, düşüncəsi yoxdur. Gedib bir qoca kadını, o bəkimdə araşdırıb bir həftə araşdırıb ki, harda zəif mən bu sözümə söz deməyən bir ailə var. Gedim girim orda çıxış eləyim, məni çəkin paylaşın. Ləqətsiz gir bir kişinin evinə, sənin o xuddanı çıxıb boğazını üzürsən. Sən ləqətsizsən, gedib bir qocarıva da dəş keçirsən. Belə də bir klop makaron gətirmisən. Səni gözünə düşən o makaronlar. Verdiyinizə də minnətlə verirsiz. Yəni bunu sonra başa düşəcək. Yəni başa düşməyənlər sonra başa düşəcək ki, verilənlər hamsı minnətdir o makaronu da, təsoğu da, nə bilim zirzibili, yəni İraq onun Quranından urzasından. Siz bu millətdə dilənç eləmə öyrədirsiz. Dilənç olsun, səhər qaraçı ilə bizə fərq olmayacaq. Yəni Qaraçı deyəndə pisbaşa düşmən, qaraçını tənqid eləmək fikrim yoxdur. Sadəcə onlar qaraçı ələ baxandır. Bax belədir. Qaraçı bütün yer kürəsində ən millioner millət də qaraçıdır. Əl açıq millət də qaraçıdır. O bir-birinin əl açığı deyil. Yəni dilənçi Azərbaycan hazırlaşır qaraçı kimi yaşayıb, qaraçı kimi vətənsiz. Yəni bu 4-5 milyon xalq ölkədən tək qaşğın 1 milyon deyil, adı. 5 milyon qaşğın var ölkədə. Yəni 1 milyonu Qarabağdan qaçı, Erməni qabıb, 4 milyonun hakimiyyət qabıb. Yəni bu gün reallığı belə demək borcumuzdu. Onun üstündə də nəyinirsiz elə. Nə bilirsiz elə? Siz yəni Erməniylən əl birsiniz sanki. E, erməni biz oradan qülləyə ilə, qratla qaldı, topunla, tüfəklə qaldı. Nələr orada əsrimiz qaldı, nələr orada şəhidimiz qaldı. Əskərlərimizin nəşi qaldı belə hətta orada çıxıra bilmədik. Amma siz yox, Erməniyə baxanda insaflısınız halbəl Ermənliyə baxanda siz çox insaflısınız. Siz burada qırırsınız, yəni mənərizcə. Bax, bax belə. Kiçik maviyə əl açırıq. Nə bilim, ona-buna yalvarırıq, xahiş elə, məcəmuat bizə yardım elə, öllü yığından. Amma biri demir ki, ay prezident, ay nazir, ay deputatlar, ay, sizin başınıza da öllü yığından. Biri onu demir, ya, bədbəx milləti. Biri onu demir, o biri o Qardaş var yə Allah canı sağ eləsin. Yəni xalqı köməkliyədir da hardan, kimlərdən, dostlarından, tanışlarından. Ağız açım deyir, Kamil məə yardım elə. Bayramdurluğun qutusu çıxdı. Səhrdəyəm. Hansı bayramdurlu? Əsənin qeyrətinə qurbanam. Gəl bizə kömək elə. Abəd, bax, millətik biz. Biz ağjundan ölüv təhri millətik. Bizim kökümüz kəsiləsi millətik biz. Yəni mənim <coughs> Bugün bu gün bu yəni bu sözlər deməkdə məqsədim bir dənə əsasən bax o ıı, o şuana 37 diran atanı cinayət nədir məsuliyyətə yazmısınız nəyidir şundan yəni cinayətə ıı, cinayət xarakterlidir də çünki o vəhşidir o maniak doğ övladına ot keçdirirdi onu tutub tiçək tiçə doğramaq lazımdı amma sizin kökünüzü kəsmək lazımdı soyunuzu qurutmaqla əsil səbəbçisiniz siz yaltaq ziyalılardınız Siz yaltaq müəllimlərdir. Yaltaq məhkəmələrdir. Hə birinizin hünəri çatılır mı ki, onu cinayətə çağıranda fikirləşəsiniz ki, ay bunun səbəbi nə? Bu niyə bu vəziyyətə? Bu həqiqi övladına ot yedizdirirsə, əgər nəyə görə ot yedizdirir? Dövlət ölüf. Bax o iki dənə oğlan uşağı idi. Mənim biraz boşdan zətfan eləyir. Ay hə, qutarın da mən də aparıcım uşağı çayə şey, ot yox, yemlik, yəni biz dağ adamları möhkəm oluq, Allahın təbiətindən yararlana bilirik. Qanqaldan, manqaldan zaddan yeyin. Diyə yev özdə yeyəndə çəkib göndəririm Bakı Elməliyev. Sə bir də sənin o alət, çavat, o sənin ə, qərar verənlərin var, qanun yazanlar. Kürə şey, bu Səndə mə bu maniəkmişə, hə? bu övladını otarmağa var və hə? bu övladın otarır, hə? xam verir. Hə? Başınızda daş. Övladın otarmır, hə? sizi otarır o. Çünki siz o həmin insanlara biridən məna olaraq insan kimi qiymət vermədiniz, vətəndaş kimi baxmırsınız. Torpağı olan, iş yerindən narazı olan, heç məniyanə ilə belə bax bir dənə də bu qardaş burdadır, baxıram, Tahir qardaş. Yəni o cəhdə onunla getdim sosial müdafiə fonduna. Yəni üzü də burdadır. Yəni yaza bilər ora. O qardaşla getdim. Mən bilirəm ki, boş şeydir. Şərəfsizlərə pul almaq, yardım nə bilinmə, dövlət verən pulu almaq. Yəni o seçimlərdir. O seçimlərdə də mən əsl ola bilmərəm, getmirdim. Getdik, orada getdik, xaraba bağlıdır, inşallah elə. Onsuz da belə gəlsə bu qarantin Azərbaycanda, ey bəşəmdə bu hakimiyyət 20 il, 30 il elə bizdə də 20 il qarantin olacaq. Çünki ən gözəl variant millətə etiraz edə bilmir. Milləti bir yerdə qoymurlar, tutmağa, gəzməyə tuturlar, cərimə yazırlar. Bu ölkə üçün, qənnəmliyis. Belə qarantin çox faydalıdır. Qoç çerdacından ölsünə, hə? qarantin elə vəsü, ömrünün axarına pacizini qarantin həyat yaşayaq. Getdim sosial müdafiə fondunu zəng edəmişəm, məşğulluq müdürü deyir, ki, bilmirəm, müdürdü, mağvin edir. Deyir ki, siz aktiv vətəndaşsınız. 10 ildir mən məşğulluqda qeydiyyatdayam, düz 10 ildir. Arxivdə də var. Bu gün mənə heçsiz aktiv vətəndaşlıq sizə dövlət əmlakı verilib. Əmlakı da bundan ibarətdir. 5000ə qov çəkmişəm. Bax bu sənədlər burada məndə durur. Mə 1000 e, manatlıq artı verilib. Almaya da bilərdim. Almaya da bilərdim. Heç almırdım da. Baxtım ki, almasam o da batırda. Çünki yeyəsizdir. Mən Paşinyanın yanına nətir gedim şikayət eləmə bu hökumətə. Paşinyanın yanına getsəm mən yolda miniyə düşəcəm. Əlbəttə ki, Paşinya məni qəbul eləyə keşə. Gedəndə mən o ilhamdan o qədər şikayət eləyirəm ki, əsən bu qohumların bizi qırır. Həçə topu ilə hücum elə biz səni sən qırda. İla qadımız olsun ki, hə vətənin yolunda, vətən oğlunda öldülər getdilər. Acından ölmədilər. Yəni Mə axır vətəndaş adı verir və ona görə ki, deyir sən sən ıı, deməli Bəli Hüseyn bəy, bəli, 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 bəli. Bax mən bunu ıı, yəni elə mən də bunu bilmirəm. Bəkim də deyə bilmədim. Köməklik elədilə təşəkkür edirəm. Yəni bu günlər bayram nurluğunun biz çörəyi yiyecəyinsə, kütlə olaraq səhərləri, yəni bayram bayramdı, nə zibildi, ondan artıq əhsiyolası deyilir. Biz də elə, yəni cəmiyyət Azərbaycan üzrədə olmasa dünya bizi şəh şey kimi tanıyacaq. Bayram nurlu kimi. Yəni elə bizə baxanda bayram nurlu deyəcəklər. Ya bunlar hamsüdür. Bayram nurluğunun çörəyini yeyən millətdir. Budur ki, aha, nazrimiz də göydədir. yerin demiş olmadım ki. He bak. Ha ha ha. Demeli değerli millet. Bak ben demeyim bu kadar. Bak ben bunu xayiş edirdim. Herkes paylaşsın. Yani bu halka çatdıraq bir mesajımız çatdıraq. Bayram Nurlu'nun çöreğin yeğenə kimi gedin acından ölün. İndi bir bombata bırak. bura. Ləqət bir bomba tullaya bəri başımıza canımız qutara. Demeli Bayram Nurlu'nun tören yeməkdən isə ay dəyərli azərbaycanlıyəm deyən vətəndaş qidnajuna ölün. Vallah ajundan ölün. Ajundan ölmə, ajundan ölməmək üçün gedin 21 nazirin evinə, bir deputatın evinə, bir milyonerin evinə, bir sahibkarın evinə dilənmi ged orada canavarlıq elə. Canavarlıq elə, canavarın balasaj olanda girir Belə belə 100 nəfər qarovçusu da olsa, qoruqçusu da olsa giriş sürünü dağıdır. Heçən 100 nəfəri iki yerinə saymır. Gedir ordan e, öz balasını arzıba aparır. Sən deyə bayramnurluyaşmalısan. Bayramnurluyaşmaq, yəni üzürsiyanı rəm ifadə məcəli, məcburam bunlar demə. Yəni chaqqallıq elür. Biz ondulluq chaqqal. Ki bayramnurlunun əlinə çörək alıb yiyecən. Ə e, qoynacından öləyə, e, bəd-bəflər alıb yemen. Və yaxud Ata Abdullah ev görsən yardım paylayır. Və yaxud da ki, nə bilim, toxuluk yardım paylayır. Bəsirin. Qeyrətli olanları başa düşdü. Allah onların qazancını ruscun bol eləsin. Onların qeyrəti var. Qeyrətli kişinin çörəyünü yeyin, o halaldır. Amma da gedib bir faşiyadan bir mavinin çörəyünü yeyə nə? Özünüzü möhtəş qorursunuz. Niyə onu yeyib yaşamaq istəyirsiniz? Yemən yaşama da. Yemən yaşama. bu kadar az Kardeş ben günah işletmeyelim. Ben o, o sualıma O günahı ben kazanmaram. Ha bu dakika hamı çişidi. Canım için hamı çişidi. Ama yeri gelende Bayram Nurlu'dan imdat isteyen kişilerik. Yeri gelende yani böyle deyirdim de. Vallahi məntiqə baxanda, məntiqə baxanda. Yəni haqqı deməyə qalandır, haqq Allahın adıdır, onu deməyə qalandır. Azərbaycan da rüşvət alıb. Nəinki Azərbaycanda bu insanlara aiddir yer kürəsinə. Amma ümumiyyətlə bizim dinimizə baxanda, bizim dində yasaqdır da rüşvət. Rüşvət alıb övladar, haram. Tək nəinki rüşvət. Kimisə aldadıb kimisə e, haqqına girib övlad saxlamaq elə bayram nurlu olmaq kimi bir şeydir. Yəbri. Mən şəxsən, yəni bu, bu mesajı belə indi düzdür, Azərbaycan da e, repressiya qurbanlarının sayı artır. Mən indi Mə də deyirlər ki, çoxma səni də tutmasınlar da. Yəni bu sosial şəbəkələrdən istifadə etmə. Düzdür, karantin qaydalarını pozuram. Bax, hər gün pozuram. Bu gün də pozdum. Dünənləri biraz təziqə görə çıxa bilmədim. Bu gün də çıxdım. Nə mesaj? Hə, mesaj atıb çıxıb mən nə? Görürəm mesaj, karantin var ölkədə. Mən karantin qaydaları görməmişəm. Onsuz da riayət eləmirəm. Yəni demirəm, e, hökumətin qanununa qarşı çıxıram. Yox, karantin qaydasız yoxdur Azərbaycanla qarantin e, fövqəladə vəziyyət hal olmayıbdı ki, qarantin elan olunsun. Qarantin elan olundanda yığmırlar içəri girib gedir, orada acından ölür. Qarantin qaydaları var, riayət eləyə bilmirsə hökumət, dövlət başçısı mən niyə vətəndaş olaraq qəbul edəməyim o e, qarantin qaydalarını? Mən də qəbul etmirəm. Yəni belə deməkdə məqsədim nədir? Haqq Bu o məndə bayram nurlunu açığı da çıxmaq istəmirdim. Həm internet baxımından, həm də ki belə çıxım həqiqətən də birdən tutarlar da nəyəm lazım da çıxmıram, qorxuram. Amma o bayram nurlunun produq payladığını görəndə o bəz-bəzi səviyyəsiz cinsazların yardımlarını görəndə şərəfsiz gedərlərin yardımlarını görəndə əxlaqsız kadrlar var, yardım edirlər. Nə bilim, var da sosial şəbəkədə hamınız da görərsiniz. Məni vallah varlar illə çəşqot tutursam da bunu deyim. Çünki deməsəm tutarlar birdən. Ürəyimdə qalmasın ya da, ya vaxtda öldürərlər də. Çünki bunlar öldürməyə yaxşıdılar. Nə bilər, 50 də nə yox, yüzlərlə minlərlə oğlanlar öldürdülər. Yəni nə olası ki, cavab o mən dələ dendə dələbirlər ki, yəni mən anormalam, yaşamaqdan bezmişəm. Yadaki hətta bir ə, öz müzakirə yoldaşımız qruplar da deyir ki, ya tutulmaq istəyirsən, deməzdur. Deyirəm, mən bəd vaxtı olur, mən tutulmaq istəyirəm deyə. Mən lazımdır tutulmaq. Mən bu geniş açıq həyatda yaşaya bilmirəm. Dört divarın arasında yaşaya bilərəm. Bu o sadəcə olaraq susmaqdan silə qov tutulmaq yaxşıdır. Haqqı burada deyirəm ki, yanı bir bədbəx millət görür. Bəkim bir almaz da o bayramdan gələn özü tək kimi də qutunun üstünə yazırlar. Bayram nurundan sizə hədiyyə. Yeyin için məhv olun. Şərəfinizə nə ehliət? Onu geyənlər, onu qəbul edənlər. Əgər sənin övladını gələcəkdə ona yönəldirsənsə, nə isə qualacından ölsündə bədbəx doğulu. Ha bədbəx millət, ha yazıq millət. Ha siz elə baxan eləyən hakimiyyətin üzü qar olsun. Bunu deməyim yaxşı, mən deməyim nə tərsusun. Mən bunu demək demək istədim nədir? Mən demək demək istədim odur ki, bu bu şərəfsizlərdən, belə şərəfsiz xəstələrdən alıb uşağınızı şu qoyun, şuanız ac qalsın. Allah rəhmliyəcək ona bir heç nədən-sə bir qida yetirəcək. Və yaxud da ki, gedib kiməsə dilənməkdənsə gedib bir nə bilim nə deyim? Oruc elə məhəmməd başa bilmirəm deməkdə yorğulur. Yo, mən də başa bilmirəm. Amma sadəcə onlar bir başqa yolu seçdilər, ha. Hə. Azından Allah'a yalvar. Azından Allah'a el açdı. Ya Allah, sən məyə qeyrət ver. Ya mənim canım alı. Azından bunu deyəndə nə olar? Niyə bayramın kimsin? Niyə bir o yediyinizin menşei bilinmir nədir? Yəni mənim deməyim, dəyərli millət, dəyərli soydaşlar, Azərbaycanın yazığı günə qalan milləti, siz yazığı günə qoyanın nəslin tükənsin yer kürəsindən, tükənsin, yox kəsilsin. Nə olar? Əgər belə deyək də o xilə bir şeydən yalvarıb yardım almaq təsə Allah elə naş Allahdan yalvar dilə də. Ya da çağından öldü nə olar. Vallah belə deyirəm elə bilməsinlər ki mənim. Bəzən deyirlər ki e, yəni e, bəlkə də deyirlər, bəlkəm yox hətta mənim üzümə qarşı deyirlərsə, burada da düşünənlər var. Şə hə, bunun yəqin qulu var, onunsu belə danışır. Bizik yaradan Allah mağkanım olsun. Var belə olsa mən özüm də nəsə kiməsə hal tutaram. Yoxumdu bir. İkincidəki belə belə o heç olmasa da mən elə qidanı qəbul eləmərəm mən zürriyyətimə bu günə kimi mən qoymamışam 40 dəyəndən bir dənə haram tikə keçsin ki, yəni o tikədə kiminsə gözü var, kiminsə bir manat allatmışam, kiminsə bir qəpi allatmışam ki, o loğma mə məvladımı boğazından keçə bilməz birdən. Ya keçər xəstə eləyər. Ya keçər şixast eliyər. Ya keçər narkoman eliyər. Nə oldu bizə? Bizə nə oldu ki, bayramdurluğun hədiyəsini qarovqalı zətdi başına keçirə bilmirsiz? A bədbəxt uşağa. Bir günün üzr istəyirəm gəlib deyəcəm. Bir gün də yeyirsən nəciz elif töküsənə ilə. Ondan ötəri, ondan ötəri. Gör kimlərin bir gündən ötəri, yaşamağından ötərisiz kimlərin produktunun əl möhtəz üzünüzü qoyursuz. Almanda bu ara bayaq da dedim təkrarlatmaqdan məqsədim nədir? Bu hökumətdən tələb elən. Rayon icra başçısından tələb elə. Gördü səni eşitmirdim. Nənəcindan ölləm ay başçı, ay rəis, ay polis rəisi, ay qəhrəman polislərin başçısı. Ölləm mə köməklə. Elə. Eləyə bilmirsən? Gəlib gecə girəcəm evinə. Gəlib gecə girib evindən uşağının ağzından çörəyini çıxarıb aparıb yedizdirəcəm uşağıma. Bunu deyəndə bu ara. Qoğ onlar da gazığı gəlsin, sizə çörək versin. Sizə o heç olmasa rüşvətlə alıb o bir kişidir. Rüşvət alsada, yəni hər nəyisə bir kişidir. Kişi pulu yeyəndə, yalvar bir kişinin pulunu yeyəndə, necədir bir mühafizin pulunu yeyirsən, çörəyin yeyirsən. Nəysə. <hıh>, Nəysə. Yəni haqq Allahdır ölən günəçimdə haqqımı deyəcəm, haqqımı tələb eləyəcəm. Susdura bilirsiz, susurun. Öldürə bilirsiz, öldürün. Mən elə bəyətdim. Yəni elə başıma düşməyin ki, mən normalam, mağlum çatıb, ya yaşamğa bezmişəm, çıxıb belə danışıram. Yox. Mən heç nə sizin düşündüyünüz qədər azından sizin qədər səviyyəsiz deyiləm. Azından sizin qədər səviyyəsi deyiləm, ma oyladı verən bədbəxşlər, nəslin kökünü tanımayanlar çiçi çıxıvlar ha. Hə? Şeyin nə? Nəhlat şeytana. Hə, gəldi deyəcəm. Bu söz gəldisə qaytarıb içə salmaq olmaz. Xəstəlikdir. Bəzi kişilər var, özlərin kişi sayır. İndi qarantin zonası, indi qarantin bölgəsi olmasına baxmayaraq, üzr istirəm ifadəmə görə bacıları Dubay resendlə qarşılayanlar özlərin kişi sayır, millətə dərs keçir. Pıprıncısının Pü qeyrətinizə. Salamat qalın dəyərlilər. Biraz Emosiya qapandım. Yəni artıq üz sözlərlə şikətdiyimə görə üzr istəyirəm hər birinizdən. Dəyərli Azərbaycan xalqına fərq yoxdur, hakimiyyətdədir, müxalifətdədir, kasıftır, varlıdır, dəyərini itmiyibsə mənim gözümün işığısınız. Yəni mənim deyəndə birəs pis başa düşməsin. Mən böyük bir adam deyiləm. Mənim gözümdə siz dəyərlisiniz. Dəyərli, ləyaqəti, qeyrəti olan insanlar mənim gözümdə həqiqətən də, yəni belə deyək də, belə mən bir vətəndaş kimi sizlərə qürp edirəm. Mən bir vətəndaş kimi sizlərə sizlərin yolunda ölmə getməyə hazıram ki, azından ləyaqətli insanlarımız qalıb. Var. Qalıb, yox var. Ləyaqətli insanlar üçün ölmə getmək, elə sonra ki, e, müharibədə erməni öldüdü. Budur. Bu qədər salamat qalın. Amma paylaşın qoyun xalq baxsın. Yazıxdır xalq. O bayramnurludan alıf yeməkdən sə acından ölsün. İlhamla rəbi. Bayramnurlu və bayramı produktun yeyənləri, mən belə deyərdim.